İllərdir ki, ölkəmizdə repetitorluq fəaliyyəti mövcuddur. Əvvəllər əsasən yuxarı sinif şagirdləri biliklərini daha da təkmilləşdirib ali məktəbə qəbul olmaq üçün repetitor yanına gedirdisə, bugün ibtidai sinif şagirdləri də məktəbdə keçdikləri fəndən hazırlığa gedirlər. Repetitorların keçdikləri dərs qarşılığında aldıqları ödəniş isə ildən ilə artır. Düşünürəm ki, məktəbdə lazım o imtahana düşən suallar elə bir lazımınca keçilmir. Çünki elə olur ki, biz hazırlığa gedəndə elə şeylər görürük ki, bizə bunlar heç məktəbdə keçilməyib də. Ona görə məncə mütləq də tələbat var ki, hər kəs gedib özün təkmilləşdirsin orada. Yəni çünki məktəblərdə o səviyyədə keçilmir mənim düşüncəmcə ki, imtahan qeyd vermək üçün. Müəllimin yanına niyə gedirlər? Psixologiyadır. Yəni hamı gedirsə mən də getməliyəm. Repetitor demədisə o yəni dəqiq deyil də yəni. Qiymətlərlə bağlı da yəni o da normaldır da yəni. İldən qalxır yəni o da yəni qiymətlər də qalxır. Yəqin ki repetitorun qiyməti də qalxar. Ümumi bağlaşma ilə əlaqədar deyəkin ki, müəllimlər də qayn eləmir, ona görə artırırlar. Təhsil sistemi dəyişib, ona görə bu həm də dərslər o qədər də keyfiyyətli keçilmir deyə repetitorun yanında tələbatlar da çoxalır. Tələbatlar çox olduğu üçün repetitorlarda qiymətlər artır. Həmişə tələbələr gedirdi. İndi kiçik siniflər də getməyə başlayıb. Buna görə də tələbatlar artır. Artdığı üçün də repetitorlarda qiymətlər də qalxır. Tələbat çoxdursa yəqin ki, qiymətlər qalxır da. Uşaqlar məktəbdə oxumaq istəmirlər. Belə deyə bilərəm ki, hal-hazırda repetitorlar olan tələbat bütün siniflərdə görsən, amma ən çox 1-dən 4-ə kimi məktəblərdə görsənir. Biz mən bir kitab satan kimi deyə bilərəm ki, 1-dən 4-ə kimi tələbələr gedir. O da onunla əlaqədardır ki, məktəblərdə dərs normal şəkildə keçirilmir. Tələbələ istədiyini ala bilmir. Onunla bağlı ola bilər. Məsəl üçün, özümüzünkilərdən götürəndə hansı ki 40 manata hazırlaşdıran müəllim hal-hazırda 60 manata hazırlaşdırır. Yəni, eyni müəllimdir, eyni dərsdir, eyni bir şeydir. Yəni, elə özdən süni artım demək olar. Repetitor fəaliyyəti ilə məşğul olan Tacir Abdullayeva deyir ki, dərs prosesi zamanı əyani vəsaitlərə xərç çəkməli olur. Bundan başqa digər sahələrdə də qiymət artımı olması onların da həyatına təsir edir. Təbii ki, repetitor şagirdlərlə işləyəndə yalnız sadə kağız vəsaitlərlə işləmir və o şagirdləri daha ətraflı informasiyalarla təmin etməkdən ötürü kifayət qədər digər əyani vəsaitlərə, yəni kitabları, test tapşırıqları olan vasitələri almaqdan ötürü onun deyək ki, gündəlik və ya aylıq müəyyən xərclərə ehtiyacı olur. Təbii ki, bu birbaşa repetitorun şagirdlərin ödəyəcəyi əmək haqqının artırılmasına birbaşa təsir eləyir. Təhsil eksperti Adil Vəliyev bildirir ki, şagirdlərin məktəbdə keçilən dərsləri yenidən repetitordan öyrənməsinə səbəb onların keçdikləri dərsə verdikləri təminatdır. Məktəblilər məhz bu səbəbdən repetitorlara üst tuturlar. Son zamanlar valideynlər övladlarını nəinki yuxarı sinifdə, hətta aşağı sinifdə, ibtidai sinifdə, yəni 2-ci, 3-cü, 4-cü sinifdə belə artıq müəyyən fənlər üzrə hazırlığa göndərir və qeyd etmək istəyirdim ki, həmin fənlər üzrə istər repetitorlar, istər hazırlıq kursları artıq müəyyən bir qiymət artımı da ediblər və bu çox qabarıq şəkildə müşahidə olunur. Təbii ki, qiymət artımı da tələb və təklif üzrə formalaşır. Yəni, həmin müəllim hazırlıq keçəcəyi, dərs keçəcəyi şagirdin bilik və bacarığına uyğun olaraq dərs keçir və qarantiya verir ki, mənim hazırlıq keçdiyim fəndən bu şagird, bu tələbə daha yaxşı nəticə göstərəcək. Təhsil eksperti Səbuh Abdullayev isə qeyd edir ki, məktəbdə aşağı siniflərdə oxuyan şagirdlərin dərs yükünün çox olması onların repetitor yanına üst tutmasına səbəb olur. Gələcəkdə övladlarının xarici universitetlərdə oxumasını istəyən valideynlər də övladlarını aşağı siniflərdən repetitor yanına göndərirlər. Bütün bunları nəzərə alanda, bu tələbatları nəzərə alanda təbii ki, qiymət artımı bir mənalıdır. Çünki tələb təklifi üstələyən zaman, eyni zamanda daha perspektivli müəllimlər axtaran zaman o da qiymətlər təbii ki, qalxmağa məcburdur. Çünki əvvəl söylədiyimiz kimi təkcə 10-cu, 11-ci sinif hazırlıqları baş verir. İndi artıq bu 1-ci sinifdən başlayanda tələbat daha çoxdur, daha çox müəllimə ehtiyac olur. Bu da eyni zamanda qiymətlərin qaldırılmasına əsas səbəblərdən biridir. Və eyni zamanda təbii ki, gündəlik görürük ki, məhsulların qiymətlərin qalxması, inflyasiyanın 2 rəqəmli olması, bunların təbii ki, o qiymətlərin qalxmasına səbəblərdən biridir.
Qeyd edək ki, hazırda paytaxtda fəaliyyət göstərən repetitorların bir aylıq ortalama qiyməti 50 manatdır. Bir şagird 5 fəndən hazırlığa gedərsə, ay ərzində 250 manat xərc çəkməli olur ki, bu da il ərzində kifayət qədər yüksək məbləğidir. Orxan Aslan, Rasim Bəhrami, APA TV.